Hər kəsə salam, TV Show magazin kanalımıza xoş gəldiniz. Müğənni Afət Fərman qızının oğlunun toyundan yepyeni görüntülər gəlməyə davam edərkən biz də sizlərlə paylaşırıq. Müğənni Afət Fərman qızının oğlunun toyunda onun əvvəlki həyat yoldaşı və xanımı da iştirak edib. Onlar birlikdə əl-ələ tutaraq rəqs ediblər. Həmin görüntüləri sizlərə təqdim edirəm.